Beh, mənzərəyə bax, mənzərəyə bax. Kef deyə kef. Ay, piyada yolundan keçirək. Ay da sürəmir, bu da qaraja zada vuracaq. Ay, bu ayıq vurmadı. Beh, mənzərəyə bax, milyonerlik belədir də. Evə bax, evə bax. Görəsən bunun üstünə, milyon adamsan, hara çıxsan onun üstünə. Nəsə, bizim bu şəhərdə bağ var. Baxanda yox olur, baxmayanda olur. Neyse, neyse. Okey, maaşımdan öyrəmi, adımdan öyrəm bütün. Bağla buranı. Bağlama ya da açıq qoy, milyonerlərin hamısı açıq qoy. Milyoner olmağa çalışırıq da. Maşınlarım da burada. Geçen dəfə, dünən idi, öbürsü gün idi, ha vaxtısa yadımdan çıxıb. Deyəsən, keçən həftə idi. BMW çıxartmışdım həbsdən. Bugün o sürəlikdə, çoxdan da maşını zat sürmürəm, elə yatıb qalmışam. Buradan nə yiyə bilərik? Evdə heç nə yox deyir. Ay, bir də xaldırınıqa bax görək, bəlkə nəsə var. Aç görək. Var var var. Kalpasanı buradan götür. Kalpasa yeri yelə. Milyon adamsa get suşidən muşidən yedə. Ay da ki pizza sipariş eləyəcəm özümə. Pizza sipariş eləyəcəm. Gözlə gözlə. Telefon vardadır. Telefon buradadır. Gözlə. Götür telefonu. Ah, yığ nömrəni. 2, 3, 51, 97, ana, ata. Necəsə? Gözlə, gözlə. Alo. Hətta Domino'sdur. Bir daha pizza göndər də. Göndər misən? Onda sənin göndərmə onda. Telefonda tulla bura. Aa. Yemirəm yemək saat. Əsəbləşdim bütün. Deyir pizzamız yoxdur. Aa. Domino's adın Domino's pizzadır. Niyə pizzan olmasın sənin? Neyse. BMW-mizə minək. Biraz da qripçiyəm. Danışamıram. Çox da danışmaq istəmirəm. Neyse. Oturaq BMW-mizə. Oh. Bir də oy da nə tər rahatdır bunların bu oturacaqları. Qapını bağla. Bunu da yüzdürmürəm. Porsche də elə qalıb burada. Almışam qalıb burada. Hippo birlikdə o istansı dağ maşınıdır. Yandır. Oy oy səsə bax. Oy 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 nəsə sür. Sür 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 sür. Dönə ya da yandırmaya ehtiyac yoxdur. Gözlə. Qobanlar keçsinlər. Ayda, la biraz tez keç də, qoyacam indi. Aa. Git kimi gedirlər, bu nə maşın sürməkdə? Da mahnı çağırırdan. Qəşək, aç aç. Bu günə bir daha bunu söndürək. Gəyin biraz görəv zadı işləyim, o bizim patron var idi. Ay. Arxaya verir hələ. Aa. Bizim o patron var ya, mafya patronu. Ona dəydi mənim maşınıma. Yox hala. O, ay da, qabaqda toqquşmalı be. O bizim mafya patronu var e. Onu gelib deyədim, mən bir dəqiqə şey 60 min izah görə ver. Özümə bir dəqiqə təzə maşın almaq istəyirəm. Gözdə görək. Toqquşma olub qabaqda. Ay da, hamı bir-birinə girib al. Gözdə bir dəqiqə gelib baxım e. Oy, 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 ola bu bunu, oy, da nə pis girişiblər ha bura. Deyəm, mən hamısını aralayacağım. Mən Hulkam bura. Bırak sen biraz o tara sen biraz arkaya ver. Dirəşməyin de sen ha sen biraz arkaya versen. Sen biraz sağına gitme. Sen bura dönme de sen biraz o tarafa git. Ha gedin de Allah sizin mən. Oy da. Bu bura girdi ya. Oy. Xəstədirlər ha bunlar. Po. Qardaş biraz qabağa ver oradan dön də olar. Yolu bağ. Ya danışam. Yolu bağlayırsan e. Neyse gedək maşınımıza minək. Git kimi o ustamısı sürür. Dəymisən? Yox dəymə. Sağ ol bırak. Dəyməmsən. Bu şəhər elədir. Amerika belə. Ha vaxt ki milyoner gördülər. Sıraz maşınların arxasından girirlər. Sonra da qaçırlar. Damız arxaya verək. Ver ver ver. Yox dəyməyib. Bələ keçsəm. Dön dön. Dön buradan sür. Ağıl lazım diye ağıl. Məntiqsiz beyinsizlər. Döndüm. Polisə zəng yəqin ki zəng eliblər burada toqquşma olub. Gələcək polis. Nəyimə lazım diye. Sən can sür. Sür sür. Gedəcəm. O Amerikadan salafandan gətirmişdilər o maşınlar. Oradan bir daha özümə qəşəng bir daha maşın alacağam. Ama ki bu yaxınlarda mədə dəvət eliblər. Deyiblər ki maşın düzəldə bilsən lap yaxşı. Maşın ala bilsən lap yaxşı. Lap maşının özü səndə varsa lap bomba. Bir də nə deyirlər? Azərbaycanlılar deyirlər, nə deyirlər?
Elə bir dənə ölkə var, onlar gəliblər Amerika'da. Elə bir şey toy deyirlər, nə deyirlər? Konvoy deyirlər. Türklər də var aralarında. Belə bir şey deyirlər. Nəyəm? O 21.07'lər var, onlar kimi bir daha maşınlardan Peredoklu zatı qaldırırlar, sürürlər. Məni də dəvət eləyiblər, yəni tanınmışam da mən. Oyun prosesi kanalımızdan var, tanıyırlar da məni. Görək, dəvət eləyiblər də hazır ya bilsən bir də Peredoklu maşın sürərəm, konvoya qatılaram da yəni. Ya bu yansın, gəlin bir dənə bu bizim bu patronla bu görevi götürüm. Yoxsa yəni batdıq da biz. Pulumuz da yox, 149 min. Bu BMW denen sən canı sürürsən de milyon dənə maşının var. Neyinsən ala? Bir miqatifi yandırdı ara gedirsən. Dönür ora bura. Git kimi. Mən özümə deyirəm. Gözlə, gözlə. Dönək bura. Qardaşım bura dönürəm. Gözlə. Görməsinlər. Biraz qabağa verim. Saxlayım burada güyədə elə belə. Həfsəm. Elə belə saxlamışam mən burada. Düşüm elə belə gəzməyə. Həfsəm. Bu patron deyib ki, çaktırma heç kim olmasın arxamda zatda. Qabı maşında keçsin. Hə. Oy da girdi ha. Bir de onlara zada girdi. Gözlə. Tez keç, tez keç, tez keç. Görmürlər. Tez keç, tez keç, tez keç. Hə, elə bil ki patronla danışdım. Patron deyir ki 60 minlik görev var. 40 minlik görevdə əslində sən istəsən 60 minlik də eləyə bilərsən. O sənin vaxtına baxır. Bir dənə də kuyumcu kimi bir dənə yer var. Mücəfərlilər zatlar götürməli, oradan oğramalı. Deyir ki, sənin BMW-ndə buna görə uyğundur. Yəni, bagaj zadı rahatdır. Ona başlayaq. Bu görevinə başlayaq. Patron da biz de o tərəfli adamdır. Bilmək olmur nə işi görür. Adam zat var, görməsinləri. Əlimə də bir daha tapança verdi. Bir daha da sopa verdi. Ya bundan, ya bundan. İkisindən birindən qır. Çaktırmadan gedək. Alabın içini işıqlardan yanırıq. Yanda görək belə. Saktırmadan. Ay, mahnın qoş, mahnın qoş. Ay, görəvə gedir. Oğurçuluğa gedir. Mahnı qoş. Belə xəstələr də var. Dön, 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 dön. Buradan gedək. Bunun bu kuyumcu deyir, nə deyir. O polis zat yoxdur da. Gedirlər yatmaq eləməyə. Gecə smenində olanlar polislərdir. Saxla, saxla. Polis inşallah gəlməz. Keçsə, yəni ki, batdıq da biz əməlli başdı. Dam belə keçirdək. Saxla. Vurasın indi ora bir. Oy, oy, oy. Ola, ola, oy. Da, dəydi ya. Eyb olmaz, eyb olmaz. Saxla burada, saxla. Saxla burada, rutsuna maşını söndürmə. Hər şeyi açıq qoymalıyam ki, rahat tez gedim. Bunun altında, oy da. Bak, bu mənim eşatçılıq yarada bilər ha. Tez bagajı açsan. Bir də əlimə bir daha tapança, bir tapança ilə gedəcəm. Kimsə var. Kimsə görürüm. Oy da, bir dəqiqə, bir dəqiqə. Bunu bir daha tapançanı göstereyim. Orada baxır, baxır. Polisə zəng eləyəcək mütləq. Ayda, vaxt verildi, vaxt verildi. Ayda, bunun bir sirenlerini kim astı? Ay, sirenler zadı astılar. Tez elə, tez elə. BMW inanırım, BMW tez gedər, tez. Yığ. Yığ hamısını, yığ. Uyda, milyonluq şeyler ya. Uyda, birinin üstüne 100 min pul yaz be. Tez elə, tez elə, hamısını yığ. Pul bize çok versin, koy. Qaç. Baxmayın. Baxmayın, tez olun, maşına bin. Ayda, nömrəsiz adamsın götürəcəkləri. Qaç. Yaxşı nömrəsiz deyə bu BMW-də. BMW yaxşı nömrəsiz daha nömrəsini götürə bilməyəcəklər. Amma təxmini yaddaşını saxlaya biləcəklərdi. Necə bir maşındır? 35 saniyə. 30 saniyəyə mütləq ora polisin azadda keçəcəklər. Tez sür. Bunu mən patronu çatdırmalıyam, Yoxsa o məni linçləyər. Kənarından da bir də tabancadan zaddan sıxara yağma. Ölüb eləyərəm, sən canı. Saxla. Saxla. Allah şükür. Çatdırdım 60 mində pulumuzu rahat şəkildə aldıq. Nəysə, onu da çox baş qoşmaq lazım deyil bu patrona. Gedim biraz, belə. Fərqli belə yarış zat işləri görüm mən. Yoxsa mən bu patrondan özümü zibilə salacam axırda. Zibilə düşəcəm. Özüm də həbsxanaya zibilə düşdüm də. Gic-gic şeylər danışdım, nəysə. Ay, yaşı işıqda dön. Dön bir də. 10-17-lər lan. Oy, da. Oy, bir dəqiqə. Buradan tez getmək lazımdır. Üstümə zada düşər. Ölüb eləyərəm aman günüdür.
Bu Ladaların zadı satıldığı yeri bilirəm mən. Lada, Lada idi da 07'ler zatlar yəqin ki də. Çox da başım çıxmır, mən milyoner maşınlar sürən adamam. Onda gözlerimi bağlayıram, bu bizə mənim gözümdür. Gözlerimi... Maşını vurdular. Ay, mən vurdum, cır aradan. Mən vurdum. Heç kim vurmayıb, cır aradan. Nə yaxşı o düşmədi maşından. Uy da, mən vurmuşam. Əlim zamı dəyib qaza. Əlim dəyib qaza? Ay, ayağım olar o. Nəysə. Ay, zibilə düşdük. Polis gəl, cır aradan. Ay, zibil. Ola, polis tutsun. Gözlə. Gözlə. Ay da qaç. Tez elə. Polis düşdü arxama. Ay da niyə düşdü arxama? Ay da gəlir. BMW qaç. Ay bilə. Ola. Ay da benzin yerine girme. Benzin yerine girme. Partiyi beliyər. Səşilak kişi. Ay. Ay da burada da bir daha polis var. Araları gir aralara. 6, 5, 4, 3, 2, 1. Yaxşı cırdıq. Öləcəkdik, zibilə düşəcəkdik. Neyse. Trafik kurallarınıza da uymaq yoxdur. Hardan keçsən maşını vurmadan. Sili yol diye maşının bu zibilin üzündən. Ayda. Cemilə peridotlu bir dənə 07 düzəldim. Görək, kimin bədduasını tutuldu mənim. Gül kimi gedirdim da, çəkil də. Məcbur qumluqdan sürməli olacam. Sür. Buralarda bir də buradadır bu. Bir daha maşının qabağınızda da baxıram, zibil gününə düşdü. Ayda. Oy. Əzilməyib ki, maşın. Maşın əzilməyib ki. De, buradadır. Allah, mən səhv gəldim, mən 07 o tərəfdəydim. Niyə da şəhər əlimizin çıxımı bilmirik də. Təzə köçmüşük bir 10 il 20 ildir köçmüşük ama təzə köçmüşük de elə bil. Nə tər məsələdə onu heç mən də bilmirəm. Benzinimiz də qutarı gərək benzin də vurmay. Nəysə tez keç. Get. Deyəsən bu həftələrdə olmalı idi o şey yarışması. Önəm kim qəşəng maşın zat da, kimdə qəşəng periodoklu maşın zat varsa da. İndi kuralları, ay sənim mən əlvi. Gözlə, buradan dönməliyəm. Çəkil day qaqaş. Gözlə, burada Allah bilir xanımdır. Yanından qaqaş deyirəm. Ay da, benzin bir dəqiqə saxlasa. Ay, saxla da maşını. Hər zizli bir yerə soxuşdur. Aa, maşın o qədər sürətli ki, saxlamaq olmur. Saxla, hə. Şükür. Düş maşından, bunu da söndür. Nəysə, 07-dən alıb gələcəm. Həh, bağladıq elədik. Gedək bir daha bu 07-ni dalaq. Zibilə düşdükdə bir daha 07-ni əlindən. Hər zibil yerə başımı soxdum da. Sən nəyə lazımdır? Azərbaycanlılar toy kəsir eləyir. Amma yəni sanlı yerdir də. Ermənistan azadlar o müharibəsi də eləmişdi. Qarabağ müharibəsi zadı. Udmuşdular. Yəni ki, qəşəng ölkədir. Xoşum gəlir Azərbaycandan. Nəysə, onların xətrinə büzülmə çəkmək olar. Olar, oydu. Buradan da görünür bu pis. Yəqin ki, bu pistə yığışacaq hamı. Nəysə, dön ala. Bunlar burada da girişiblər bir-bir. Amerika belədir də. Hər yerdə bir də zizli bir maşın var. Taksi, mini kopri üstümə gəri. üstümə gəri, bu dəqiqə mənə yiyəcək elə bil. Saxlayaq burada. Elə milyonerlər kimi də saxla bir də maşını. Belə təkəri də döndərsən, pis yox. Maşını açıq qoysan. Salam xanım, assalamualeyküm, necəsən? Mənə bir dənə 07 lazımdır, 07-biz var. Hə, var imiş. Bunu bir dənə periodok qaldırsan. Neçəyədir? Hə? Yeni bir qaraj satın al, hə? Ay. Xanım, qaraj satın almasam olmaz. Elə bil ki, onun yerinə bunu qoyaram, bunun yerinə onu... Olmaz ki elə. Olmaz, ayda. Qaraj satın almalıyam mən. Gəlim onda qaraj satın alıb gələcəm sonra. Görəsən ucuz qarajlardan harda var. Bundan sonra mən bir dəqiqə qəşəng maşın almalıyam da.
Yəni ki, hamıya bir də görə milyonerlər arasında olan bir şeydir. Onu yəni kasıblar bilməyəcək. Ha danışım. Kasıb bir də dostum var. Ona danışıram. Başa düşmür də yəni. Oydu hələ bunlar burada girişiblər. Buralarda bir də milyonerlərə elə bir görevlər verirlər. Deyirlər məsələn maşınların hamısını almalısın. Belə görevlər eləməlisin. Sonra da üstünə biraz puldan zaddan verirlər. Şirinlikləşdirirlər adamları. Sonra da işlərin zatları gördürürlər də. Həsə çox danışmıyor. Bizə özəl şeydir o. Çox danışsa zibili çıxacaq ayda. Hamıya girişirəm. Maşın sürməyi bilməyən adam belədir də. Neyse. Keçək polislə bir daha sürətimizə bir daha baxaq. Ay yox ama bizə bura ver. Qəşək. Oy senin. Neyse nə? Hə bir de buradadır bu qaraj. Bir tərəfdən dönəcəm mən. Gözləmə buradan belə dönək. Eh qəşək. Bu garaj neçəyədir görəsən? Ekranıma indi ki. Oy, da 100 taslak özdə. Gəmi də ucuzundan tapım gəlmir. Ayda, yenə batdıq da, yenə gəldi də, gəldi də yenə. Gəl, oy, da uçur ala. Ulu. Altından keçdi polis. Qaç. Ola səni mən üzümə tüpürüm. Bu neynəməkdə? 2 dəqiqədən bir gəlsin. Hara dəydim ki mən? Oy. Sür. Tez elə, bura keç. Buralardan sür. 17, 16, 15, 14, 13. Tez. Hər şey yaxşı olacaq, hər şey yaxşı olacaq. Pis şeylər düşünmə. BMW-m yenə getməyəcək həbslərə. Onun üçün BMW-ləri 2 dəqiqədən bir həbsə gedirik. Sürət sıxırlar, pisəm. Rəhmətlikdir. Nəsə getdi o polislə. Gedək, alaq təzdən. Özümü yenə tanıtdım. Yəqin ki, mən heç yerə zadı dəymədim. O, oy, ala, gözlə. Bu dəfə əlimdən sağ çıxanmayasan. Bayaq kim elədin? Ale? Oy, da qaç, ala, qaç. Oy, da maşın üstü-üstə dönüb. Gördünüz maşın nətər idi? Sən canı. Qaç, cır aradan, mən heç nə eləməmişəm. Mən yolumdan gedən bir adamam. Sən canı, get. Buralarda da qaraj, bir də burada da qaraj var. Bir də bu 07-nin əlindən. İkinci dəfə də düşdüm, bu zibilə. Ayda, bu da belədir. Olmadı, döyücü, olmur da, belə olmur da day. Nəysə ye.